Salam əziz dinləyicilər, xoş gördük hər birinizi. Bu gün mən sizə ürək çatışmazlığı səbəbləri, əlamətləri, müalicəsi və müayinə metodları haqqında məlumat çatdıracağam. Ürək çatışmazlığı ürəyin müxtəlif səbəblərdən dolayı öz funksiyasını çatdırmamasıdır. Bəs nədir ürəyin funksiyası? Çox sadə: qanı pompalamaq və qanı orqanlara ötürmək. Əgər ürəyin gücü normaldırsa, yəni 55-60% arasıdırsa, o zaman bütün orqanlar qanı normal şəkildə alır. Lakin yığılma zəifdirsə, ayaqlarda ödemlər, gecələr yatdıqda boğularaq oyanmalar, adi fiziki hərəkətdə təng nəfəslik, tez yorulma, yuxulama, qarında köp, qaz toplanma, biraz yemək yeyən kimi ürək döyünmənin artması müşahidə ediləcəkdir. Bu pasiyentləri həkimə gətirən ən böyük səbəb ilk olaraq yorğunluqdur. Pasiyent əvvəl rahatlıqla gördüyü işin öhdəsindən belə gələ bilmir. Məsələn, səhər oyananda yatağı toplanması pasiyentə ağır bir fiziki yük kimi görsənir və bir zaman sonra heç bir işin öhdəsindən gələ bilmir. Bu niyə belə olur? Gəlin baxaq. Düşünün, böyrəyə, ağciyərə, beyinə, mədə və bağırsaqlara az qan gedir. Orqanlar fəaliyyətlərində zəifləyir və yalnız ürək çatışmazlığı deyil, bütün orqanizmin çatışmazlığı yaranır. Ürək çatışmazlığı zamanı ürəyin gücü niyə zəifləyir? Bunun bir neçə səbəbi ola bilər. Gəlin bu səbəblər haqqında ayrıca sizinlə danışaq. Birinci, ürək damarlarının tutulması. Bilirsinizmi ki, ürək orqanları da həmçinin özünü də qidalandırır. Çünki onun da əzələsinə qan lazımdır. Ürəyi qidalandıran 3 böyük damar var və bu damarlarda tutulmalar olduqda ürəyin zəifləməsi baş verir. Bu xəstələrdə ilk şikayət göynəmədir. Düzdür, şəkər xəstələrində bu göynəmə təngnəfəsliklə yerini dəyişə bilir. Şəkər xəstələri göynəməni hiss etməyə də bilər. Yol gəzəndə təngənəfəsəm deyirlər. Ürəyin qansız qalması dediyimiz kimi ürək əzələsinin də qansız qalmasına səbəb olur və o qansız qalan zona yığılmaqdan məhrum olur. Nəticədə tam gücü ilə yığılan ürək zəifləyir və qanı normal şəkildə digər orqanlara ötürmür. İkinci, ürəyin əzələsinin xəstəlikləri. Burada bəzən bu əzələnin niyə xəstələndiyini təyin etmək çətin olur. Bəzən irsi faktorlar önəm daşıyır. Bəzən isə adi bir qızdırma, adi bir virus ürək əzələsini zədələyə bilir. Belə xəstələr çox zaman vaxtında kardioloqa və ya aritmoloqa müraciət etmirlər ya da başqa həkimlərə gedirlər. Bu isə vəziyyətin daha da ağırlaşmasına və çox zaman xəstənin tələf olmasına səbəb olur. Üçüncü, yüksək sürətli ürək döyüntüsü. Günlərlə davam edən, ürəyin əzələsini yoran və nəticədə gücdən salan bir faktordur. Bu tip ürək döyüntülər çox zaman normal, sinusdan deyil başqa ocaqlardan qaynaqlanır. Məsələn, Flatter tipində ürək döyünmə çox zaman adi sinus taxikardiyası ilə qarışıq salınır. Halbuki xəstənin ürəyi uzun zaman Flatter şəklində döyünürsə, ürək çatışmazlığı mütləq yaranır. Bu zaman ən effektiv müalicə üsulu ablasiyadır. Ablasiyadan sonra ritm normala dönür və xəstənin ürəyində ilk 6 ay ərzində yığılma bərpa olunur. Dördüncü, yüksək təzyiq. Bəzən təzyiqə önəm vermirik, amma o ürəyə təsir edərək onun divarlarının qalınlaşmasına, ölçülərinin böyüməsinə və funksiyanın zəifləməsinə səbəb olur. Yüksək təzyiqin müalicəsi sadəcə təzyiq dərmanlarının normal qəbul edilməsidir. Bəs yaxşı, ürək çatışmazlığı olub-olmadığını necə anlayaq? Bunu ekokardioqrafiya ilə anlamaq olar. Bu müayinə metodu ürəyin yığılma faizi haqqında, ölçüləri və qapaq çatışmazlığı haqqında tam informasiya verir. Əgər sizdə də və yaxınlarınızda da bu göstərilən əlamətlər varsa, mütləq müraciət edin, səbəbi aydınlaşdırın, zamanında müalicəyə başlayın. Çünki tam zamanında başlanan müalicə xəstəliyin sağalmasına səbəb ola bilər. Zaman isə ürək çatışmamazlığın lehinə işləyir. Odur ki, ürəyinizə yaxşı baxın ki, daim sağlam qalasınız.